В эфире Радио России Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Qafqaz İnvestisiya Forumu Grozno'da fəaliyyətini davam etdirir. Rusiyanın baş naziri Mikhail Mishustin bir gün əvvəl Çeçenistana səfər edib, Nazirlər Kabinetinin rəhbəri stendlərə nəzər yetirib, regionun turizm potensialı ilə tanış olub və Şimali Qafqaz Federal Dairəsinin sosial-iqtisadi inkişafı məsələləri üzrə Hökumət Komissiyasının üzvləri ilə müşavirədə Dağıstana göstərilən federal dəstəkdən danışıb. Burada Sergey Melikov da iştirak edib. Вместе с тем главная задача раскрыть экономический потенциал субъектов Северного Кавказа, сформировать в каждом из них точки роста и условия для привлечения инвестиций для запуска собственных производств. Görüşdən sonra Mikhail Mishustin və Özbəkistanın baş naziri Abdulla Aripov Qafqaz regionlarının istiqamətlərinə nəzər yetirib. Dağıstan Turist Rekreasiya Kompleksinin təşkilinə istiqamətlənən 8,5 layihənin daxil olduğu Xəzər klasterinin inkişafı layihəsini təqdim edib. Целили некие направления, по которым мы можем этот кластер развивать. Поэтому все прорывные проекты у нас работают, и они дают импульс для создания новых перспективных проектов. Внутренний региональный продукт, инвестиции в основной капитал, рабочие места и рост реальных доходов населения. И выбрали 5 прорывных проектов, чтобы облик экономики соответствующего региона был понятен. Форум meydançasında Abdulmüslim Abdulmüslimovun rəhbərliyi etdiyi mötəbər nümayəndə heyəti işə aparır. Artıq Özbəkistanlı əməkdaşlıq haqqında razılıq əldə olunub. Мы планируем запустить совместное производство по текстильной промышленности, лёгкой промышленности. Там, например, начиная с вопроса переработки шерсти, которую мы производим 25% российской шерсти. Это первое. И второе, конечно, и производство изделий из хлопка, которое производят со стороны, предпринимателей Республики Узбекистан. Dağıstanda nəhəng azon ambarı tikiləcək. Müqavilə Dağıstanın baş naziri Abdulmüslim Abdulmüslimov və Mahaçqala Topdan Satış və Paylama Mərkəzi Məhdud Məsuliyyətli Cəmiyyətinin baş direktoru Konstantin Tamenko arasında bağlanıb. Layihəyə investisiyanın həcmi 9,6 milyard rubl təşkil edəcək. При поддержке администрации мы получили все технические условия на электрическую мощность, на газ, на водоотведение, на воду. И эти сети уже строятся, так что сомнений в том, что проект будет реализован вовремя, создаст огромное количество рабочих мест. Это точно. Мы в своей практике реализуем уже, наверное, 7-й такой проект, поэтому в себе уверены. И чувствуя ту поддержку, которую нам оказывает республика, точно так же уверены и в республике. Qafqaz İnvestisiya Forumunda Dağıstan stendinə Çindən gələn nümayəndə heyəti də baş çəkib. Baş nazir Dağıstan düyüsünün unikal xassələri, dad keyfiyyətlərindən və düyü tədarükünün imkanlarından danışıb. Regionun investisiya cəlb ediciliyinə dair Respublika başçısı Sergey Melikov mətbuatda açıqlamasında jurnalistlərə məlumat verib. Respublika rəhbəri postunda çalışdığı 4 ilə yaxın müddətdə az iş görülməyib. Melikovun sözlərinə görə amma qarşıda hələ çox işlər gözləyir ki və bunun üçün daha çox işləmək tələb olunur. Aktivno zavodim takih setevih operatorov krupnih kak Azon. My razvivaya sevodnya ili predpolagayem, što po khodu kapitalnogo remonta dorozhnyi seti federalnyi po trassi Rostov-Baku i okhodnym дорогам Хасавюрта, Махачкалы, Дербента будем привлекать инвесторов, и такие предложения уже есть по созданию логистических центров и придорожной сети. Есть предложения по агропромышленному комплексу, стратегический объект для Российской Федерации, Махачкалинский морской торговый порт, который сегодня реализуется в плане приватизации, это тоже говорит о проинвестиционной работе, которая сегодня в Дагестане ведется. Dağıstan üçün forumun ikinci günü Sergey Melikovun Özbəkistanın Rusiyadakı səfiri ilə görüşü ilə başa çatdı.
Xəbərlərin oxunuşunu davam etdiririk. Dövlət Dumasının deputatı Sayid Paşov Maxanov Vahid Rusiya Partiyasının ictimai qəbulunda vətəndaşların müraciətlərini dinləyib. İnsanlar çox fərqli, kommunal çətinliklər, qeyri-qanuni tikinti, sağlamlıq problemləri və respublikadan kənarda xəstəxanaya yerləşdirmə və s. problemlərlə müraciət etmişlər. Maşqala sakini Murad Elmurzayev xüsusi hərbi əməliyyat zonasında itkin düşən qardaşının axtarışına köməklik göstərmək xahişi ilə deputata müraciət edib. 27 yaşlı hərbçi ilə təxminən bir il əvvəl əlaqə kəsilib. Sonuncu dəfə döyüş tapşırığını Zaporojye vilayətində yerinə yetirirdi. İtkin düşən xüsusi əməliyyat iştirakçısının axtarışı üçün deputat Rusiya Müdafiə Nazirliyinə müraciət etmək niyyətindədir. Все одни и те же вопросы. Земельные проблемы, жилищно-коммунальное хозяйство проблемы, проблемы социальные, там выплатами очень много. Участились такие моменты, связанные с СВО. Очень много пропавших людей, дагестанцев. И вот этими вопросами приходится заниматься. И есть случаи, которые мы нашли, пропавших, находим, работаем. Сегодня тоже был молодой человек, ищет брата, он и войсковый час, его 9 месяцев нет его. O təkik xüsusi çox mənoqa. Deputatın yanına gələn Kaspik sakini İndira Cəmaldinovna iş tapmaqda kömək istəyib. Dövlət qulluğunda çalışan qadın ixtisar edilib və ixtisası üzrə iş tapmaqda köməyə ümid edir. Sayid Paşa Umaxanov müvafiq təşkilatlara tövsiyələrini göndərəcəyinə söz verib. Dövlət Dumasının deputatı qeyd edib ki, vətəndaşların şəxsi qəbulu baş verənlərin obyektiv mənzərəsini əldə etmək və onlara vaxtında cavab vermək imkanı verir. Qəbul zamanı bir çox məsələlər telefon vasitəsilə yerindəcə həll olunub. Başqalarını həll etmək üçün müxtəlif orqanlara deputat sorğuları və müraciətlər göndərmək lazım gələcək. Dövlət Dumasının deputatı Artyom Biçayev də Vahid Rusiya Partiyasının qəbulunda vətəndaşları dinləyib. 8 nəfər müxtəlif problemlərdə kömək üçün millət vəkilinə müraciət etdi. Bunlar mənzil kommunal xidmətlər, müavinət almaqda çətinliklər, xüsusi hərbi əməliyyat əskərlərinə dəstək və s. mövzulara dair olub. Artyom Biçayev əmin etdi ki, müraciət edilmiş məsələlərlə bağlı lazımi tədbirlər mütləq görüləcək. Siz xəbərlər buraxılışını dinlədiniz.